Konfutsi deyib ki, insanların səni tanımadıqlarından narahat olma. Sənin insanları tanımadığına görə narahat ol. Qonağım millət vəkili Musa Uruddur. Hoş gördük sizi. Hoş gördük. Necəsiniz? Sağ olun, yaxşıyam. Siz necəsiniz? Təşəkkür edirəm. Hər zaman belə dəqiqsiz. Demək yəni, vaxtından tez gəlmişsiniz verilişə. Mən heç zaman görüş yerinə gecikməmişəm. Adətən, belə deyək, müəyyən statusu olan insanlar gözlətməyi sevirlər. Mən elə düşünmürəm. Xanımlara bəlkə aid eləmək olar, amma normal kişilərə aid eləmirəm. Təhqir o adam edir ki, onun mədəniyyət səviyyəsi, düşüncə səviyyəsi olduqca aşağıdır. Ona biz ancaq Allahdan şəfa diləyə bilərik. O qədər böyük elmi tutulu olan adamlarımız var, amma bilirik ki, onlar o işin iş yarısını da üzləri görmədilər. Amma onların ətrafında müəyyən bir halə var ki, tərif deməkdən də onların da yaşayışlı çörəkləri çıxır. Bu da var. Öz ailəsi üçün, öz əzizləri üçün, qohumları üçün, yaxın dostları üçün faydalı olmayan insanın cəmiyyətə faydalı olacağını inanırsınız siz. Özünü sevən insan ətrafı da sevəcək. Tamamilə doğrudur. Özünə hörmət qoyan insan tamamilə, ətrafdakı hər kəsə hörmət tamamilə, qoyacaq. Tamamilə doğrudur. Şəxsiyyət özünü sevməkdən başlayır. Amma mən təkcə özümü sevim, ətrafımı sevməyim. Onda təbii ki, eyni reaksiyanı ətrafından görəcəksə. Niyə biz bu qədər agressivik? Ona görə biz agressivik ki, arzuladığımız sosial ədaləti görə bilmirik. Bəzən görürsən ki, elə bir nadan adam gəlir, elə bir rütbəyə gəlir, çatır ki, ondan dəfələrlə qiymətli adamlar gəlib çalışası, işləyəsi və onun əlinə baxası olurlar. Verilişi Konfutsinin fikri ilə başladım. Ümumiyyətlə, siz nədən narahatsınız? Ovqata bağlı bir məsələdir. Əgər qlobal mənada biz son 30 ili Qarabağdan narahat ediriksa, bugün çok rahatıq. Ama o rahatlık artık bizi yeni bir mərhələyə çıxartdı. Bugün artık biz Qərbi Azərbaycan ve Təbriz deyirik. Yani bu siyasi, global, tarixi mənada büyük milli narahatçılığımız bundan ibarətdir. O ki, qaldı fərdi hayatımızdaki narahatçılığa bu gün ərzində də dəyişə bilər. İl ərzində də dəyişə bilər, bir ayda da ola bilər, amma bunlar hesab edirəm keçici bir şeylər. Əgər biz Konfutsinin fikrinə nəzər yetirsək, insanların sizi tanımadıqlarına görə narahatsız, yoxsa sizin insanları tanıya bilmədiyinizə görə? Ümumiyyətlə, insanları tanıya bilirsinizmi? Çox yaxşı tanıyıram insanları, çox yaxşı tanıyıram. Bu həm mənim peşəmlə bağlıdır. Mən həkim nevropatoloq psixiatram və uzun illərdə sosiologiya ilə də məşğul olmuşam, psixologiya ilə məşğul olmuşam və siyasi aləmin içində olduğuma görə insanları kifayət qədər yaxşı tanıyıram. Amma o qədər böyük, belə də önəm vermədiyimiz, böyük yaxınlığımız olmadığımız insanlarla bağlı yanılmaq da ötəri bir şeydir. Düşünürsünüz ki, sizi insanlar olduğunuz kimi tanıyır, fikirlərinizi söylədiyiniz kimi qəbul edirlər hər zaman? Bu barədə mən ümumiyyətlə düşünmürəm, çünki İnsanların məni necə tanımağı o qədər məni maraqlandırmır. Əsas odur ki, mən özümü necə tanıyıram, mənim insanlara və cəmiyyətə münasibətim necədir. Hər bir insan məni müxtəlif cür tanıya bilər və o insanın uğuru və problemi ola bilər. Ona görə mən bütövlükdə insanların mənim haqqımda nə düşündüyünü, özüm üçün bir dərd eləsəm, bir problem eləsəm, o problemin içindən çıxa bilmərəm. Çıxa bilməzsiniz. Amma ötüb keçmək də olmur. Məsələn, sizin söylədiyiniz fikirlərə bir mənalı yanaşmayan insanlar da olub və düşünürəm ki, bu sizi vaxtilə qəzəbləndirib də hətta. Tamamilə. Sosial şəbəkələrdə söylənən, yazılan fikirlər daha dəqiq, desəm, təhqirlərlə bağlı sizin statusunuzda olub. Təhqirlərə alışsaq, cəmiyyət bir təhqir bataqlığına çevrilə bilər. Mən olduğu kimi statusu oxuyacağım. Söhbət Musa Uruddan təhqir olunmasından getmir. Söhbət bütövlükdə cəmiyyətin əxlaqsızlaşdırılmasından gedir. Və bu da çox təhlükəlidir və bildirirsiniz ki, aidiyyatı qurumlar buna münasibət bildirməlidir, bunun qarşısını almalıdır. Düşünürsünüz ki, bugün hər hansı bir qurum bunun qarşısını ala bilərmi? Və gənclər bugün hansı durumdadır? Gənclər tənqid yox, təhqiri sevirlər. Təhqir o adam edir ki, onun birinci növbədə mədəniyyət səviyyəsi, düşüncə səviyyəsi olduqca aşağıdır. Və ona biz ancaq Allahdan şəfa diləyə bilərik. Amma sistemli şəkildə bu işi qurmaq və bunu bir peşəyə çevirmək çox təəssüf olsun ki,
trollar ordusu yaratmaq və özünün hər hansı siyasi, ictimai iddialarını həyata keçirmək naminə bütövlükdə cəmiyyəti bir mənəviyyatsız bir duruma gətirməyə can atmaq və əlbəttə cəmiyyətimizə, dövlətimizə, millətimizə və xalqımıza qarşı bir düşmənçilik. Biz araşdırmalar aparmışıq dünyanın əksər ölkələrində, demək olar ki, sosial şəbəkələrdə ancaq diskussiyalar gedər, fikir mübadilələri gedər və belə təhqirlər olmaz. Və bu heç də sir deyil ki, Azərbaycanı istəməyən müəyyən qüvvələr sosial şəbəkələrdən istifadə edərək Azərbaycanda bir lidersizləşdirmə, mənəviyyatsızlaşdırma və dövlətsizləşdirmə deyilən bir xətti yürütməyə çalışdılar. Amma biz bütövlükdə cəmiyyəti əlbəttə bu mənəviyyatsızlaşdırma bataqlığına getməyinə göz yumada bilmərik. Həmişə də mən onu düşünürəm ki, bütün müzakirələr mənəvi etik çərçivə qorunaraq aparılmalıdır. O insanlar da ki, hansı ki, Azərbaycandan xaricdən idarə olunurdular və bu günlərdə xüsusi blogerlər də var. Söyüşdən başqa heç bir şey deməyə. Əgər o söyüş söyməsə, onun kanalının baxılmasına heç bir şey qalmıyor, ehtiyac da qalmıyor. Niyə baxırıq? Hə, bilirsiniz, niyə baxırıq? Birinci, ona hamımız baxmırıq. Ona baxanlar amma var kifayət qədər. Və görünür, hər halda insanların ya bəlkə səviyyəsi ilə də bağlıdır, ya bəlkə yeni fərqli bir fikir eşitmək ehtiyacından mı doğur? Mən onun niyəsini araşdırıb saat deyə bilmirəm. Amma bir çox ölkələrdə o təhqirlərin, söyüşlərin aradan qaldırılması üçün xüsusi tədbirlər görülür. Söhbət o insanları həbs eləməkdən getmir. Bəli. Söhbət o insanları hər hansı şəkildə cəzalandırmaqdan getmir. Sadəcə o insanların özünü şəbəkədən kənarlaşdırıb, blokda salmaqla şəbəkəni təmizləməyindən gedir. Təəssüf ki, Azərbaycanda biz buna nail ola bilməmişik. Bir nəfər öz şəxsi fikrini söylüyor. Bu mənim şəxsi fikrimdir. Heç kimi təhqir etmədən sadəcə olaraq hər hansı bir məsələyə öz şəxsi fikrimi söylüyürəm. Yəni, hər hansı bir oxucunun xoşuna gəlmirsə, başlayır məni təhqir etməyə. Yəni, bu tendensiya haradan əmələ gəlib? İnsanlar niyə bir-birlərinin fikirlərinə hörmətlə yanaşmırlar? Hamı axı eyni bir fikri düşünməli deyil, eyni cür düşünməli deyil. Tamamilə mən sizinlə razıyam. Bu da görünür bir mədəniyyət defektidir, bir ünsiyyət çatışmazlığı defektidir. Amma mən düşünürəm, bu keçib gedəcək. Yeni bir şeydir, keçib gedəcək. Təəssüf olsun ki, bizim bir çox insanlarımız da bilməyərəkdən bu tora düşdülər. Amma bu işdən maaş alanlar var bu söhbətlərdə. Onlar ştatda oturanlar var. Bəli. Biz bunları da bilirik. Cəmiyyətin də bilməsi hər halda faydalı olardı. Maraqlı olan bir məqam da var ki, siz bildirirsiniz ki, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tədbir görməlidir. Başqa bir qurumlar da eyni zamanda bu məsələdə maarifləndirici işlər aparmalı deyilmi? Eyni zamanda, məsələn, götürək Təhsil Nazirliyi, təhsillə bağlı, uşaqların maarifləndirilməsi ilə bağlı, məktəblərdə, bilmirəm, hər hansı formada, hər hansı bir işlər görülməli deyilmi? Görülməlidir, amma valla Təhsil Nazirliyinin bu saat görəcəyi o qədər işlər var ki, onları görsün, hələ sağ ol deyərik. Mən hesab edirəm ki, bu mövzuda biz çox uzağa gedə bilməyəcəyik. Amma zamana buraxmaq lazım. Olsun. Bir zamana də özümüzü necə tanıdırıq, Musa müəllim? Bax, o tərəfi də var. Axı, biz çox mədəni, əxlaqlı, namuslu, öz dəyərləri olan bir xalqıq. Və o xalq olaraq da qalırıq. Amma niyə itiririk bu dəyərləri? Biz axı, xarici ölkələrdə belə tanınmamalıydıq. Yəni, bu bizim xalq olaraq günahımız deyil. Bu bizim düşmənlərimizin bizə qarşı yürütdüyü bir xain bir siyasətidir. Təəssüf olsun ki, öz içərimizdən də ona rəvac verən insanlarımız oldu. Sizin bir fikriniz də var. Deyirsiniz, nə qədər insan var, o qədər də fikir var. İnsana ən doğru qiyməti o dünyadan gedəndən sonra verirlər. Ya deyirlər, yaxşı adam olub, ya da deyirlər, pis adam olub. Niyə bu dünya üçün yaxşı adam ola bilmirik? Niyə olmuruq? Bu dünya üçün də yaxşı adam oluruq. Bir qisim insanlar çox subyektiv münasibət bəsləyir. O adamın tutduğu vəzifəyə görəmi, imkanlarına görəmi və onun haqqında biz indi bilirik də, indi o qədər böyük elmi tutulu olan adamlarımız var, amma bilirik ki, onlar o işin iş yarısını da özləri görmürlər. O qədər vəzifədə olan adamlar var, o qədər pulu qazanmış adamlar var, bilirik ki, o pulu onlar öz halal yolları ilə qazanmayıblar. Bunlar da var. Amma onların ətrafında müəyyən bir halə var ki, onlara, belə deyərdim,
tərif deməkdən də onlarında yaşayışlı çörəkləri çıxır. Bu da var. Amma insan dünyasının dəyişəndən sonra isə ən dəqiq qiymət ona görə verilir ki, daha o tərifə görə kiməsə gəlib sağ ol deməyəcək, kiminsə vəzifəsini artırmayacaq, kiminsə cibinə pul qoymayacaq, elə deyilmi? Bəli. Mənim 20 yaşım olanda bir iki dəfə mən cəmsi belə ad günü keçirmişəm. Ad günü keçirməyi adətən sevmirəm. Biz ailəmiz otururuq, ailə tədbiri kimi keçiririk. Tələbə dostlarımla o ad günü keçirəndə mənim bir qohumum vardı. O həm də görünür bizi nəzarətsiz qoymamaqdan ötürü gəlmişdi ki, mən də sizin məclisinizdə burada masa bəyi olacam. Orada bir söz dedi, o adam o vaxt 50 yaşı vardı, bizim 20 yaşımız vardı. O söz indiyə kimi mənim yadımdadır. Dedi ki, insan bu dünyadan köçəndə yalnız iki şeydən birini aparır. Ya onun haqqında deyirlər yaxşı insanıdır, ya onun haqqında deyirlər pis insanıdır. Bu dünyanın varı dövləti bu dünyada qalacaqdır. Çalışın, yaxşılıq edin. Çalışın, yaxşılıq edin, bu dünyada qalan və sizi yaşadan etdiyiniz yaxşılıqlar olacaqdır. O söz o vaxtdan da mənim yaddaşıma həkk olubdur və bəlkə də həyat kredoma çevrilibdir. Ümumiyyətlə, inanırsınız başqa dünyanın varlığına, cənnət və cəhənnəmə? İnanırsınız mı? Yox, nə agnostik deyiləm, nə ateist deyiləm, Allahımı tanıyıram və bu dünyamı tanıyıram. O dünya ilə bağlı mənim elə bir işim yoxdur. Oradan da bir gələn olmayıb ki, soruşaq ki, orada nə var, nə yox, necədir. Amma mən insan ruhunun ölməməzliyinə inanıram. Ruha inanırsınız, i̇nsan ruhun varlığına inanırsınız. İnanırım, bəli. Mən 2006-cı ildə İrəvana getdim, oradan imkan yarandı, öz kəndimizə getdim. Və kəndimizdə öz ata-baba qəbirstanlığımızı ziyarət etmək üçün getdim. Bəlkə də mən nadir adamlardanam ki, gedib atanın, babanın, nənənin qəbrini dağılmış vəziyyətdə görürsən, bəli, heç bir şey edə bilmirsən, qayıdıb da gəlirsən. Ondan sonra mən dərk elədim ki, əgər o bizim ulu babalarımız da bu dünyadan köçüblərsə də, o kəndin üstündə mən elə bil onların ruhlarını gördüm. Onların elə bil ki, orada bir keşik çəkirlər ki, bu kəndin yiyələri nə vaxt gəlib qayıdacaqlar ki, biz də gedək öz dünyamızda rahat yaşayaq. Onu mən elə bil daxilən bir hiss elədim. Deyirsiniz, insan azad deyilsə xoşbəxt ola bilməz. Tamamilə doğru. Ümumiyyətlə, xoşbəxt insansız. Mənim bir şeirim var, nə tamam bədbəxt yox, kəs yoxdur dünyada, nə də dünyada hər kəsə mütləq mənə də xoşbəxt demək olmaz. Amma insan özünü öz ailəsində və öz cəmiyyətində rahat hiss edirsə, ona o xoşbəxtlik üçün bəs edər. Bu mənada mən özümü xoşbəxt insan hiss edirəm. Bax, bugünkü insanlar o xoşbəxtliyi harada axtarırlar? Ümumiyyətlə, filosoflar uzun illər, əsrlər boyu xoşbəxtliyin formulunu axtarırlar. Hələ o formulu tapan olmuyor. Bu barədə araşdırma aparan tədqiqatçının da razılaşdığı 5 argument var ki, o 5 argument bir yerdə olursa, o insan xoşbəxtdir. Bu nədir? Birinci, insanın can sağlığıdır. Bəli. İnsan əgər canı sağlam deyilsə, onun nə olur olsun, o xoşbəxt olmayacaqdır. İkinci, insanın azadlığıdır. İnsan ruhən və cismən azad deyilsə, o xoşbəxt ola bilməz. Üçüncü şərt insanın öz həyatını təmin edəcək qədər, rifahını təmin edəcək qədər pulunun olmasıdır. Və nəhayət, dördüncü şərt insanın həyatında bir məhəbbətin olmasıdır. Beşinci şərt isə insanın arzu etdiyi, çalışdığı və özünə və cəmiyyətə uğur gətirdiyi bir peşəsinin işinin olmasıdır. Bu beşi bir yerdə olan insan xoşbəxt, amma çox təəssüf ki, onun biri olan da biri olmur. Bir fikriniz də var ki, insanın qiyməti onun faydalı olmasındadır. Sən öz ailən, ətrafın, cəmiyyətin üçün faydalı deyilsənsə, sənin heç bir gərəyin yoxdur. Biz bəzən özümüz üçün faydalı olmağa çalışırıq. Və öz ailəsi üçün, öz əzizləri üçün, qohumları üçün, yaxın dostları üçün faydalı olmayan insanın cəmiyyətə faydalı olacağına inanırsınız siz? Yox. Bu mümkün olası bir şey. Yox. Bu mümkün olası bir şeydir. Bu insanın təbiəti ilə bağlı bir şeydir. Bəlkə də onun biologiyası ilə bağlı, hətta fiziologiyası ilə bağlı ümumiyyətlə, bir şeydir. Musa müəllim, mən deyirəm ki, insan ilk özünü sevməlidir. Özünü sevən insan ətrafı da sevəcək. Tamamilə özünə doğrudur. Hörmət qoyan insan tamamilə, ətrafdakı hər kəsə hörmət tamamilə, qoyacaq. Tamamilə doğrudur. Şəxsiyyət özünü sevməkdən başlayır. Bəli. Özünü sevmək amma eqoizm həddinə gəlib çıxmalı deyil. Bax, ikinci öz hissədə qiymətini, o eqoizmlə danışırdım. Bəli, öz qiymətini bilməlisən, öz dəyərini özün bilməlisən və
Və səni nə qədər dəyərləndirirlər, ondan sonra ona dəyər verəcəksən, qiymət verəcəksən. Amma mən təkcə özümü sevim, ətrafımı sevməyim. Sən Allah deyilsən ki, tək olasan, tək yaşayasan. Onda təbii ki, eyni reaksiyanı ətrafından görəcəksən. Niyə biz bu qədər agressivik? Nədir bu agressivliyin səbəbi? Bunun səbəbləri olduqca çoxdur. Ona görə biz agressivik ki, bizim özümüzlə və cəmiyyətlə harmoniyamız pozulubdur. Ona görə biz agressivik ki, bizim imkanlarımızla arzularımız üst-üstə düşmür. Reallığa düşmür. Arzularımız çox deyilmi? Arzularımız bəlkə də çox deyil. Amma həm də ona görə biz agressivik ki, arzuladığımız sosial ədaləti görə bilmirik. Bu da bir agressiya doğuran bir şeydir. Bəzən görürsən ki, elə bir nadan adam gəlir, elə bir rütbəyə gəlir, çatır ki, nadan adam elə bir mala, mülkə, əmtəyə sahib olur ki, və onun yaratdığı o şirkətində, onun üçün bəlkə yaradılan o şirkətdə ondan dəfələrlə qiymətli adamlar gəlib çalışası, işləyəsi və onun əlinə baxası olurlar. Və bu agressiyalar buradan da doğur. Bir də var cəmiyyətdə ədalətli olmaq. İki almadır, biri böyükdür, biri balacadır. Böyük adama böyük almanı verərsən, balaca adama da balaca almanı verərsən ki, hər ikisi doysun. Bu ədalətli bölgü, doğru mu? Bir də var sosial ədalətli bölgü ki, balaca almanı böyük adama verirsən, sən onsuz da böyüksən. Qoy böyük almanı balaca adam yesin, o da böyüksün sənin kimi. Yəni bu yanaşmalar tamamilə fərqli bir şeylərdir. Ona görə də o bölgülərdəki ədalət pozulanda bu agressiya da ola bilir. Eyni zamanda başqa bir faktor da, bu təkcə cəmiyyətin və yaxud da siyasətin, ədalətin işi deyil. Bizim qəbul etdiyimiz qidalar nə qədər agressiya yaradır, biz bunu bilmirik. Doğru. Bizim qəbul etdiyimiz informasiyalar nə qədər agressiya yaradır, biz bunu bilmirik. Bizim yaşadığımız ətraf mühitdə havanın çirklənməsi nə qədər agressiya yaradır, biz bunu bilmirik. Bəli. Evdən çıxırıq metroya minməyə, yaxud avtobusa minməyə, avtobus gecikirsə, metroda basa-bas olursa, nə qədər agressiya yaradır, bu bizə bilmirik. İşə gedirsən, həmin gün sənin müdürünün əhval ruhiyyəsi biraz pozulubdur. Gəlib, o agressiyanı sənin üzərinə tüşür, axşama kimi nə qədər agressiya olursa, sən onu bilmirsən. Evə gəlirsən, evdə görürsən, bir problem var elə, qapını açan kimi həyat yoldaşın agresiyanı sənin üstünə gəlirsə, sən bunu bilmirsən. İnsanın agresiv olmağı tək özündən asılı olsaydı, çox asan onu həll eləmiş olardı. Elə bir cəmiyyət yaradaq, elə bir mühit yaradaq ki, orada bütövlükdə agresiyalara yeri olmasın. Yəni, tam agresiyanı aradan götürmək heç yerdə də mümkün deyil. Biz niyə başqalarının həyatına müdaxilə etməyi, başqaların həyatını izləməyi, gündəmə gətirməyi sevirik, bəzən onların mənfilərini belə göstərməyi sevirik, hər kəsin şəxsi həyatı var. Bəzən o göstərdiyimiz həmin insanın gizlinləri həmin insanın intiharına da gətirib çıxarır. Yəni, bunu niyə biz düşünmürük ki, bunun ətrafına, valideynlərinə, özünə, ailəsinə, bax o körpə uşaqlarına həmin bu göstərdiyimiz görüntülər necə təsir edir? Tamamilə doğrudur və biz cəmiyyət olaraq görünür yetkin deyilik, yetkinləşməmişik. Yetkin insanlar heç vaxt bunu etməz. Yetkin insanlar bəlkə heç öz yaxınlarının da qüsurlarını o şəkildə göstərməzlər. Yəni, bu bilirsiniz, bu ancaq sosial şəbəkənin bir problemi olsa da, həm də cəmiyyətin nə qədər nöqsanlı olduğunu da göstərən bir cüzgüdür. Bundan da gərək biz qaçmıyoruz. Əslində, amma bütövlükdə bu kamil adamların, mükəmməl adamların işi deyil. Mühakimə etmək o dünyada, göydə Allahın işidir. Yerdə də hökumətin qanunları var, o qanunlar çərçivəsində olmalıdır. Qalan sənin işin deyil onu mühakimə eləmək. Deyirsiniz, ən doğru hakim də, ən doğru həkim də zamandır. Zaman ədalətlidirmi hər zaman? Zaman hər yaranı sağaldırmı düşünürsünüz? Bir sual da verim. Zaman zamanında hökm verib icra edə bilirmi? Zaman məncə həmişə ədalətlidir, amma bəzən o ədalətin zamanı öz zamanında olmur. Digər tərəfdən hər yaranı da zaman sağaldır. Amma elə yaralar var ki, onun sağalması bizim ömrümüzdən sonraya gedir, çıxır. O da var. Yəni, müəyyən məsələlər var ki, biz onları öz həyatımızda rahat şəkildə, həllini gözlədiyimiz halda rahat şəkildə dünyamızı dəyişirik, amma məsələlər bizdən sonra da qalır. Bəlkə də o zamana hər şeyi bağlamaq bizim özümüzə bir təsəllidir ki, yəni buna bizim gücümüz çatmadı, zamanın gücü çata bilər. Bu ömürdür, rəhmətli Məmməd Araz deyirdi, bu ömürdür, öz baharı, öz qışı.
Gələn yazda gedən qışda nə günah? Həkimdən söz düşmüşkən 84-cü ildə tibb universitetini bitirmişsiniz. Həkim narkoloq vəzifəsində çalışmışsınız. Sonra nevropatoloq kimi fəaliyyətinizi davam etdirmişsiniz. Ümumiyyətlə, narkomaniya bugün niyə artıb? Bugün insanların niyə psixoloqa, psixoterapevtə ehtiyacı bu qədər artıb? Görünür, insan beyninin imkanları artıq xarici qıcıqlara o qədər dözə bilmir, davam gətirə bilmir. İnformasiyalar həddən artıq çoxdur. Texnologiyalar artıq insan həyatına və birbaşa beyninə, şuuruna sirayət edə bilir, təsir edə bilir. Cəmiyyətdə və təbiətdə olan o əvvəlki münasibətlər pozulubdur. Radioaktivlik artıbdır. Görünür, bütün bunlar hamısı. Digər tərəfdən, heç şübhəsiz ki, narkomaniyanın yaranmasında narkoticarətin və narkotik alverçiləri mafiyasının olduqca böyük təsiri var. Əfqanistanda müharibə uzun illər niyə davam etdi? Niyə bitmədi? Çünki böyük dövlətlərin orada böyük narkotik plantasiyaları vardı və o plantasiyalar gəlirdi İran üzərindən, belə bəzi də Qazaxıstan, Rusiya üzərindən Avropa ölkələrinə gedib çıxırdı. Zəngəzur dəhlizinin açılmasına etiraz edənlər təkcə elə bilirsiniz ki, başqa bir iddia var, onların özlərinin də başqa maraqları var. Qarabağ uzun illər, 30 illər niyə işğal altında qaldı? Orada da narkotik maraqları var. Yəni, bu olduqca böyük bir mövzudur və biz çalışmalıyıq ki, əlimizdən gələn olar ki, öz övlatlarımızı, balalarımızı özümüz qoruya bilək. Olduqca böyük bir mövzudur. Hətta mən sizə bir şey deyim, Milli Məclisdə də bu məsələlər səslənmişdi neçə illər bundan öncədən. İrandan bura narkotik tacirlər gəlirdi. Bizim sərhəd xidməti onları həbs edirdi, tuturdu, məhkəmə edirdik. İranla özü ölkəmiz arasındakı iki tərəfli müqaviləyə görə biz onları İran dövlətinə ekstradisiya edirdik. 10 il iş veriblər ona, həbs veriblər. Əslində, həbs İranın həbsxanasında yatmalıdır. 6 aydan sonra təmin adamı yenidən bizim sərhədçilər, yenidən həmin o narkotik yükü ilə təzədən tuturdular, həbs edirdilər. Bu təsadüfdürmü belə bir şeylər? Və indi patı deyilən bir kimyəvi tərkibli narkotik maddə. Əvvəl onu İrandan gətirirdilər və sonra onun yolu bağlanandan sonra artıq onu düzəldən insanlar bura gəldilər və Bakıda başladılar, Gəncədə ya başqa yerlərdə, evlərdə onun komponentlərini alıb evlərdə düzəltməyə. Və mən oxudum, yəqin siz də xəbəriniz oldu, məktəblərin qabağında qadınlar gedir, əllərində konfet paylayırlar uşaqlara ki, bəs şəhidin adına, hətta şəhidin adından, müqəddəs addan istifadə edərək ki, onun ruhuna biz konfet paylayırıq, ehsan paylayırıq. O uşaqlar 2-3 gün o konfeti yiyəndən sonra dönüb hazır narkoman olacaqlar. Yəni, bu çox ciddi faktorlar var burada. Necə qoruyaq uşaqları, Musa müəllim? Necə qoruyaq bu uşaqlarımızı? Hər kəs öz bacardığı kimi qorunmalı. Uşaqları bir anda diqqətsiz qoymaq olmaz. Bir anda diqqət. Uşaqların tərbiyəsi ailədən gəlir, cəmiyyətdən gəlir, məktəbdən gəlir. Hardan gəlir? Mühitdən. Mühitdən. Həzrət Əli ə.səlam deyirdi ki, hər kəs öz ailəsindən, ata-babasından çox öz dövrünün, zamanəsinin adamıdır. Ona oxşuyur. Uzun illər, məsələn, mənim o təklifim idi. Uzun illərdə müzakirədən sonra Milli Məclisdə qəbul etdik siqaret çəkməyin məhdudlaşdırılması ilə bağlı qanun. Əsas məqsədimiz nə idi? Əsas məqsədimiz gənc və yeni yetmələri o işdən uzaq etməyin bağlı idi. Onunla bağlı. Çünki bu mühit elə bir mühit olmadı ki, uşaq gözün açanda nə televiziyada siqaret tüstüsü görməli deyil. Bəli. Həyətə çıxanda siqaret çəkən görməli deyil. Məktəbdə siqaret çəkən görməli deyil. Və gördükcə də təbii ki, ona alışqanlıq da yaranır. Bugün valideynlər narkotik, özləri göndərirlər narkotikdə, getmənə. Mən hesab edirəm, bəli, o valideynlə görə 50 manatlıq cərimə var bizim inzibati xətalar məcəlləsində. Amma mən hesab edirəm, ona həbs düşür, həbs lazımdır. O valideynə həbs lazımdır. Bu mənada hesab edirəm ki, uşaqlarımızı özümüz qorumalıyıq. Dəfələrlə şahid olmuşam ki, kredit götürüblər, övlatlarına toy ediblər, ömrünün axırına qədər də o krediti qaytara bilməyiblər. Bəylərimiz qadınlarının, xanımlarının dəyərini bilirlərmi? Bilirlər, niyə bilmirlər? Bilirlər. Elə o bilənlər bəylərdir, bilməyənlər cədalardır. Sual verirlər bir yazıçıya ki, kimləri yaxşı adam hesab edirsiniz? Deyir, onun haqqında səhv etdiyimiz sübuta yetirməyənə qədər qarşıma çıxan hər kəsi yaxşı adam hesab edirəm. Qarşımızdakı adam namərd olacaqsa, naxələf olacaqsa, bu artıq onun bir problemi olacaqdır.
Ama biz de hər kəsə inanmasaq və hər kəsə bir şübhə ilə yanaşsaq, onda bizim öz həyatımız da belə deyərdim, ağırlı olacaqdır, çətin olacaqdır. Defibrillator aparatı var, ürəyi işlədən defibrillator aparatı. Onunla bir xəstəmizi 14 dəfə defibrillator elədik, dünyaya qaytardıq. Qaydandan sonra birinci bizi acıqlandı ki, niyə qoymadınız mən ölüm? Biz ancaq anlamadıq, dedik, bəlkə ağrıdan deyir bunu, keçidiyi stresdən deyir. Sonra dedi, elə xoşudur ki, mənə ora. Verilişin sponsoru Halikarnas Hall'dur. Sizə özəllikləri ilə seçilən Halikarnas Hall'u təqdim edirik. Bura toy şənlikləri, istənilən özəl tədbirlər üçün əsl arzuladığınız məkandır. Göz oxşayan dizayn, fərqli işıq sistemi, səs akustikası qonaqların könlünü xoş, təəssüratlarını unudulmaz edəcək. Mətbəxtə hazırlanıb süfrəyə düzülən təamların dadı və dizaynı isə bütün bu özəlliklərin daha bir təcəssümüdür. Peşəkar kollektiv əzimkarlığı ilə xidmətinizdədir. Halikarnas sevgidadır. Zamirə ilə açıq söhbət davam edir. 2003-cü ildə Dövlət İdarəçilik Akademiyasını bitirmişsiniz. Bəli. Həkimlikdən siyasətə. Səbəb nə idi? Dövlət İdarəçilik Akademiyasına qəbul olanda artıq tibb bölümlər namizədi idim və müəllimlər də mənə bilmirdilər tələbə kimi baxsınlar, müəllim kimi baxsınlar, deputat kimi baxsınlar. Və mən hesab edirdim ki, çox faydalı da bir iş gördüm və ondan sonra biz iqtisadiyyatı da öyrəndik, psixologiyanı, idarəçiliyi və s. O mənə çox xeyri, faydası oldu. Yalnız bu məqsədlə, çünki artıq mən Milli Məclisin üzvüydüm, bir elmi dərəcəm vardı. Yəni o diplomun heç bir əhəmiyyəti yoxdur, lazım da deyildi o diplom mənə. Mən əslində o bilikləri almaq üçün bir sistemli təlim görmək lazımdır. Yalnız o məqsədlə getmişdim və peşman da deyiləm. Həm də şairsiz. Bəli. Deyirsiz, hər birimizin içində şairlik olsa, ədalət də olar proseslərə istedadlı yanaşmada. Baxın, nə demək istəyirsiniz ki bu fikirlə? Şairlər ədalətli mi olur hamısı? Hər halda ən azı şairlər bu dünya, maddi dünyadan çox mənəvi dünyaya bağlı adamlardır. Və ədalətsizlik də əsas maddi dünyanın problemidir. Mənəvi dünyada o qədər ədalətə, belə deyirin, ədalətin pozulmağına zərurət yaranmır. Bəlkə bunu o mənada demişəm. Və yaxud da bəlkə şair ovqatının təsir altında o sözləri söyləmişəm. Siz maddiyyatdan danışdınız. Ümumiyyətlə, qazanc hər zaman pul, maddiyyat anlamını daşımalıdır mı? Bilirsiniz, insan öz əməyinə adekvat qazanc əld etməlidir. Öz biliyinə adekvat qazanc əld etməlidir. Maddiyyat qazanılanda da halal qazanılmalıdır. Mən bunun tərəfdarıyam. Həyatda mənəvi qazanclarımız yoxdur mu? Niyə yoxdur, var? Mənəvi qazanclar nə qədər var? Elə bizim bugünkü söhbətimiz elə bir mənəvi, hər kimizin mənəvi qazancıdır. Ən azı mənim mənəvi qazancımdır. Elə mənim də. Və nə qədər tamaşaçılar bura baxacaqlar, bəyənənlər olacaq, o da onların mənəvi qazanclarıdır. Əlbəttə, biz bir yaxşı şeir oxuyuruqsa, bir yaxşı əsərə tamaşa ediriksə, bir yaxşı rəsm görürüksə, bir yaxşı heykəl görürüksə, bir gözəl tikilmiş bina görürüksə, bu da bizim mənəvi qazanclarımızdır. Əslində, bu sualı verməkdə məqsədim o idi ki, biz qazanc deyəndə maddiyyata qaçmamalıyıq. Yəni, bizim mənəvi qazanclarımız da var ki, biz bugün maddiyyatı düşünərəkdən o mənəviyyatımızı koruyuruq. Mənim ən çox darıxdığım bir situasiya var, bir hal var. Xəstəni müalicə eləyirdi, xəstə sağalırdı, evə gedəndə gəlirdi. İki əlinlə sənin əlini sıxırdı, deyirdi, çox sağ ol, doktor. O hissin qarşısında yüz minlərlə manat əvəz etmir. Bəli, əslində bu mən sizə soruşacaq idim. Həmin o mənəvi, bax dediyiniz, ehtiyac, mənəvi qazanc, mənəvi zənginlik onunla bağlı olan İnsan necə rahat olur? O mənəvi insana bir çox sağ ol deyəndə, bir insanın üzündə təbəssüm görəndə ki, sən ona yaxşılıq eləyirsən, insanın sanki ruhu dincəlir, o heç bir pulla ölçülmür. Pulu 5 dəqiqə sonra o xoşbəxtlik anını 5 dəqiqə sonra unudursan. Amma o qarşındakı insanın o sevinç anı bəlkə də bir gün, iki gün, üç gün səninlə davam edir və müəyyən müddətdən sonra bir söhbət zamanı yenə də xatırlanır. Tamamilə doğrudur. Biz onu bir böyük cəmiyyət və dövlət səviyyəsində bilə qaldırsaq, vətən müharibəsi 44 gün davam etdi. Amma o qələbənin bizə verdiyi mənəvi... O hisslər, bə.
ruh, hissiyat, zənginlik bəlkə də ömrümüz boyu, bəlkə də bizim nəsillərimiz boyu davam edəcək. Yəni elə şeyləri var ki, əlbəttə o maddiyyatla ölçüləsi bir şeylər deyil. Pul nədir sizin üçün? Pul mənim üçün hər şeydən əvvəl bayaqlarda biz o xoşbəxtliyin argumentlərinin birini dedik. Öz maddi və mənəvi ehtiyaclarımı, ailəmin maddi və mənəvi ehtiyaclarını ödəmək üçün bir vasitədir. Ondan başqa bir şey deyil. Yəni çox olsa mən bəlkə də bilərdim bu nədir, nə deyil. Pulun az və çox olmağından çox onun halal və haram olmağı məni daha çox düşündürür. Deyirsiniz, arzu tükənəndə insanda tükənir. İnsanın yaşı öz arzularının yaşı qədərdir. Gənc yaşda insanın arzuları nədən ibarət olur və bu yaşda insan ümumiyyətlə özünə nə arzuluyor? Gənc yaşda insanın arzuları əlbəttə onun bəlkə də real imkanlarından daha çox olur və gənclər ona görə də iddialıdırlar. Gənclər ona görə də öz hərəkətlərində müəyyən qədər də mən deyərdim məsuliyyətsizdirlər və cəsarətlidirlər. Amma müəyyən yaşdan sonra sənin arzuların daha çox öz həyat reallıqlarına və imkanlarına gəlib çatmış olur və ona uyğun gəlir. Gənclər baxırsan ki, müğənni olmaq istəyirlər. Yox, mən düşünmürəm. Mən düşünmürəm ki, incə sənətə ilə maraq artıbdır. Sadəcə toy biznesi çox Azərbaycanda bir anormal bir vəziyyətə gəldi çıxdı. Bir də şov biznes, xüsusən televiziyaların yaratdığı o şov biznes cəmiyyətin müəyyən təbəqəsi, xüsusən gənclərin, xüsusən mən deyərdim bəlkə də gənc qızların bir qədər deformasiya olunmuş şəkildə həyatı qavramasına şərait yaratdı. Mən hesab edirəm ki, bu da keçici bir devirdir. Bu bir uzun müddət qalıcı bir şeydir. Amma toy biznesi doğrudan da, istər yas biznesi, məni narahat edən çox ciddi sosial məsələlərdən biridir. Hətta biz 2000-ci illərin əvvəllərində parlamentdə belə bir qanun da qəbul etmək istəyirdik. Toy və yasların, yas mərasimlərinin tənzimlənməsi barədə. Açığı deyim, ona gücümüz çatmadı bizim. O qanunu qəbul edə bilmədik. Yəni bu olduqca belə deyirəm, gərəksiz, cəmiyyətə zərər vuran və mən dəfələrlə şahid olmuşam ki, kredit götürüblər, övladlarına toy ediblər, ömrünün axırına qədər də o krediti qaytara bilməyiblər. Hətta elə hadisələr olub ki, şadlıq evində ödəniş edə bilməyiblər, bəyi gəlin orada girov saxlayıblar. Yəni bu şəkildə belə dərdim də deformasiya olunmuş bir əxlaqi, mənəvi dəyəri dünyanın heç bir yerində görməzsən. Bu, ayıb olan bir şeydir sadəcə. Ümumiyyətlə, yas da, toy da bir ailə mərasimidir. Bu, üzr istəyirəm sizdən. Cəmiyyətin mərasimi olmalı deyil. Tövlükdə özünü göstərmək mərasimi olmalı deyil. İnsan bilmir, yası düşüb bilmir, mərasim evlərinə veriləcək pulu düşünsün, yoxsa ölüsünü düşünsün. Nə dərəcədə düzgündür bu? Yəni, ən azından hər kəs özündən başlamalıdır da bunu düzəltməyə. Məncə başlamaq lazımdır da. Məncə başlamaq lazımdır. Dediyiniz bayaqki məsələyə qayıdaq, gənclərin dediniz, yaxşı yaşamaq, rahat yaşamaq və rahat pul əldə etmək arzuları və onların yönəldən səhv meyillər. Bunlar da keçici bir şeylərdir. Bunlar da keçib gedəcək. Buna da çox ciddi önəm vermək ehtiyacı. Məsəl əlim, sadəcə olaraq mənə bir ana kimi də maraqlıdır ki, bugün analar daha çox həm də oğlanlarından narahatdılar eyni zamanda. Əvvəllər də var idi, oğlanların qız kimi yerişi, qız kimi gəzməyi filan, amma bu bir gizdin qalırdı. Bugünkü gündə mən beləyəm deyib, yaxşı haldımı bunu nümayiş etdirmək, ayıb deyilən bir şey var. Yəni, burada da maddiyyat durur kökündə, yoxsa doğrudan da bunların, belə deyək, hormonlarında bir dəyişikliyi var. Yazıq analar nə edəsi bu halda? Bu, o anaların da, oğlanların da problemi deyil. Koronavirus pandemiyası niyə yarandı? Niyə dünyada müharibələrin sonu kəsilmir? Niyə Ukrayna və Rusiya kimi bir-birinə yaxın millətlər, qardaş dövlətlər müharibə edir bir-birinə? Qlobal bir məsələdir və dünyada insanların sayının artımının qarşısını almaqdan ötürü işlənən müxtəlif istiqamətli projelər var, layihələr var. Sizin dediyiniz bu məsələlər də onların bir hissəsidir, bir problemdir, bəli, bir layihədir və o layihələr də açıq və gizli şəkildə bizim şuurumuza yer edilir və bizim cəmiyyətimiz də qlobal dünyanın bir parçası olduğuna görə təsirlərdən kənara qala bilmir.
Yani bu olduqca büyük bir problemdir. Yani bizim bu narahat olan o yazıq anaların da, onların yazıq övlatlarının da eləyə biləcəyi bir şey deyil. Ümumiyyətlə, ailə necə olmalıdır? Və bugünkü ailələrlə o keçmiş ailələri müqayisə etsək, nə dəyişib? Çox şey dəyişibdir. Birinci, böyük ailə institutu artıq yoxdur, ləğv olubdur. Böyük ailə institutu nə idi? Baba, nənə, bibi, xala, əmi, dayı, ata, ana, bacı, qardaş, sonra isə yezinə kürəkən, nə bilim, gəlin, qız və s. və s. Hamısı da bəzən görürdüm bir evdə, bir həyətdə. Yaşayırdılar, böyüyürdülər, ömür sürürdülər, gedirdi. İndi isə o dəyişib, indi artıq o yoxdur. Ailənin həm forması dəyişibdir, həm artıq böyük ailənin üstü demək olar ki, yoxdur. Və ailənin ümumiyyətlə bir yerdə olması indi hələ mən deyərdim, bəlkə böyük bir möcüzədir. Bir yer deyəndə? Bir yerdə, yəni oğlun, övladın, ata-ananın bir yerdə bir nahar etməsi, bir yerdə bir şam yeməyi yeməsi, hətta bugün bəlkə bir böyük fəxr edəcəyimiz bir möcüzədir. Əvvəl deyirlər, televizor çıxdı, güya ki, teatr ləğv olundu, məhv olundu. Sonra isə kompüter çıxdı, televizor məhv oldu. İndi smart telefonlar çıxdı, ümumiyyətlə bütün ünsiyyətlər məhv olubdur. Hər kəs bir tikə çörəyini götürəcək, öz otağında çəkiləcək, başlayacaq. Ondan ünsiyyət olmağa nəinki ailə üzvlərinin. Yani bu təkcə bizim cəmiyyətin və bizim dövlətin problemi deyil. Başqa dövlətlərin bəlkə də bizdən 10 il qabaq yaşadıqları bir problemdir. O zaman baş verən bu inkişaf bizi hara aparır? Hər bir inkişafın sonu yoxdur. Sonsuzluqdur, yoxdur. Amma o sonsuzluq nə vaxt gələcək? İnşallah biz onu görmərik. Bugünkü ailələr niyə dağılır? Səbəb nədir? Səbəb çoxdur, həddən artıq çoxdur. Həddən artıq çoxdur. Sonsuzluq səbəbi var, xarakter uyğunsuzluqlar səbəbi var, mədəniyyətlərin fərqliliyi səbəbi var, maddi sosial problemlər səbəbi var, kənar təsirlərin səbəbi var, həddən artıq çoxdur. Və artıq Avropa ölkələrində nikahların 70% bir il ərzində pozulur. Bizdə düzdür, bir 20-30%-dir. O da çox narahat edici bir məsələdir. Amma Avropa ölkələrində, Rusiyanın özündə 70%-ə gəlib çatıb. Bir il ərzində nikahların pozulması 70%-ə gəlib çatıb. Bir həkim kimi istəyirəm bu məsələyə də fikir bildirəsiniz ki, dediniz sonsuzluq, uşaq dünyaya gəlmir filan. Niyə biz məcbur edirik ki, bu uşaq dünyaya gəlsin? Hər bir qadın ana olmaq istəyir, mən bunu anlayıram. Amma doğulan uşaqlar da bir çox hallarda görürük ki, problemlə doğulur. Autizm xəstəliyi bugün, Down xəstəliyi, böyük bir problemlərdir. Yəni, bir ana əgər xoşbəxt övlad görmürsə, niyə məcbur eləyir ki, orqanizmini ki, mütləq uşaq dünyaya gətirməlisən? Biz indi o anaların heç bir yerinə cavab verə bilmərik də, tam eləyə bilmərik də. Və yəni, Allaha qarşı çıxmaq deyil mi bu? Xeyr, Allaha qarşı çıxmaq deyil. Allaha qarşı çıxmağın özündə də Allahın bir izni var yəqin ki. Ona qarşı çıxmaq deyil. Sadəcə bu, hər bir insanın öz ehtiyacını, tələbatını ödəmək üçün bütün imkanlardan istifadə etmək haqqı var, hüququ var. Bir məqam da var, buna da istəyərdim fikrinizi bildirəsiniz. Ata-ana süni mayalanmadan söhbət gedirsə, başqa bir bilinməyən bir donorla, belə deyək də, cütləşmə baş verir. Bəli. Və o zaman həmin o donor gizlin saxlanılır. Və saxlanılmalıdır, bəli, saxlanılmalıdır. Ana uşaq dünyaya gətirir. Kim buna garantiya verir ki, sabah o dünyaya gələn uşaq həmin kişinin başqa bir qadından dünyaya gətirdiyi uşaqla tanış olmayacaq? Qardaş bacı olmayacaq, ata bir ana ayrı. Bilirsiniz, o cəmiyyətin problemi olmalı deyil. O iki ailənin, ərin, anarvadın özlərinin problemidir. Onu biz cəmiyyətin probleminə çevirməli deyilik. Digər tərəfdən, bizim qanunlarımız da kifayət qədər o məsələlərin qarşısını almaqdan ötürü əsaslar yaratmış olur. Yəni, o seçim məsələsində də müəyyən şeylərim var. Amma mən düşünmürəm ki, bunu cəmiyyətin bir qlobal bir probleminə çevirmək lazımdır. Və heç də bütövlükdə cəmiyyət şəxsiyyətin və ailələrin həyatı barədə nə qərar verməli deyil, nə onları qınamalı deyil, nə də onun haqqında fikir söyləməli deyil. Mən belə düşüncəm bundan ibarətdir. Musa bəyim, bir qadın necə olmalıdır? Bir qadın gözəl olmalıdır, ağıllı olmalıdır, səmimi olmalıdır, mehriban olmalıdır,
evinin, ailəsinin, övladlarının, həyat yoldaşının qədrini bilməlidir. Bəs bir bəy necə olmalıdır? Bir bəy də elə olmalıdır. Bugün bəylərimiz qadınlarının, xanımlarının dəyərini, yenə də deyirəm, hamıya aid deyil, bilirlərmi? Bilirlər, çox hallarda. Bilirlər, niyə bilmirlər? Bilirlər. Elə o bilənlər bəylərdir, bilməyənlər cədalardır. Xoşbəxt olmayan, söz-söhbət olan bir ailədə xoşbəxt övladlar cəmiyyətə bəxş etmək mümkündürmü? Dəyərmi o ailəni qorumaq, sürdürməyə zorla, davam edir? Zorla qorumaq lazım deyil. Mənim babamın bir sözü vardı. Deyir, çəkdinsə gəlmədi, burax getsin. Dirəşmək lazım deyil. Dirəşmək lazım xəyanət deyil. Xəyanət nədir? Valla, xəyanət, bilirsiniz, xəyanət onu bilirəm ki, çox pis şeydir. Çox pis şeydir. Xain adam çox pis adamdır. Ümumiyyətlə, niyə? Öz ideallarına, amallarına, düşüncələrinə, mənəvi dəyərlərinə xain çıxmaqdır xəyanət. Xəyanət mən hesab edirəm ki, özü özünə qarşı çıxmaqdır bəlkə də hardasa. Özü öz dəyərlərini heçə indirməkdir. O çox pis şeydir xəyanət. Əgər ailədə xəyanətdən danışsaq, bir bəyin qadınına etdiyi xəyanətdən danışsaq və sevmədiyi qadınla öz xanımını aldatmaqdan danışsaq. Bu artıq mənəvi deqradasiyadır. Mən bəyək xəyanət ümumi mənada bir şey. Amma bu artıq bu mənəvi bir deqradasiyadır. Musa bəylim, sizin bir fikriniz bir mənalı qarşılanmadı və fərqli fikirlər söylədilər. Yəqin ki, bildiniz hansı məsələdə. Mənim elə çox fikirlərim olmasın deyirsiniz. Qadının evdəki zəhməti kişilər tərəfindən qiymətləndirilməlidir. Bəli, mənə maraqlıdır ki, qadınlar da belə qəribə reaksiya verdilər bu fikrə və bunu ümumiyyətlə necə görürsünüz bu prosesi? Ümumiyyətlə, mən onu deyim ki, o vaxt həmin o fikir mətbuatda bir tərəfli işıqlandırıldı. Məsələnin mahiyyətindən, məğzindən aralı düşdülər. Ona görə də müxtəlif cür belə yanaşmalar oldu, səhv yanaşmalar oldu. Orada məişət zorakılığından söhbət gedirdi və qadınların gender bərabərliyindən söhbət gedirdi. Yəni, qadını işləməyə qoymur, qadını təhsil almağa qoymur və qadın ancaq evdə deyirsən, mənim evdə uşaqlarıma baxmalısan, mənə baxmalısan, yemək pişirməlisən, evi təmizləməlisən, paltarları yumalısan. Amma qadının heç bir gəlir yeri də yoxdur və tamamilə özündən asılı bir vəziyyətə salır. Söhbət burada normal Azərbaycan ailələrindən getmirdi. Söhbət məişət zorakılığı olan ailələrdən gedirdi ki, həmin məişət zorakılığı olan ailələrdə qadının əməyinə qiymət verilməsindən söhbət gedirdi. Bu da təzə bir şey deyil. Bizim qanunda da o var ki, əgər o qadın gedib şikayət edərsə müvafiq icra hakimiyyəti orqanına ki, mənim bir iş yerim yoxdur, ərim işləməyə qoymur, qazancım yoxdur və anamın ad gününə getməyə də mənə bir vəsait vermir ki, ona bir hədiyə alım gedim. Onu məcbur edərdilər ki, sən o vəsaiti ona ver. Bizim, qanun. Bizim qanunlarımız da var. Baxın, sizin bu sözdən sadəcə, sonra qadınlar bəli, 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 sadəcə mən onu diqqət mərkəzinə gətirmək istəyirəm. Yenə deyirəm, söhbət normal Azərbaycan ailələrindən getmirdi. Məişət zorakılığı olan ailələrdən getirdi. Bilirsiniz o ailələrin sayı nə qədərdir Azərbaycanda? Nə qədərdir? Dünyada 20%-dən 40%-ə qədərdir. Və bugün Azərbaycanda 2 milyon 500 min ailə varsa, onun 20% bilirsiniz, 400 minə yaxın eləyir. Ən az aşağı göstərici. Biz statistika aparsaq, Azərbaycanda 400 minə yaxın ailədə bu problemlər var. Amma bu problemlər üstündən gedək ki, bizi qınayacaqlar. Biz bunun üstündən gedək, bu problemi qaldırmayaq demək də hesab edirəm ki, biz ziyalı və millət vəkilinin işi deyildir. Bu mənada mən dediklərimi sadəcə səhv anlaşıldığını bilirdim, başa düşürdüm, amma sonra izahatlar da verdim əslində. Amma necə deyirlər, qatar getmişdi. Bu təzə bir fikir deyil. Amma problem də var. Üzrət bastır etməklə deyil. Bu problemlərimiz var. Gedin 9-cu, 10-cu siniflərdən sonra baxın, qız uşaqları məktəbdə tapmayacaqsınız. Bu özü birbaşa onun həm təhsil hüququnun pozulmasıdır, həm də sabahçı üçün iqtisadi zorakılığı əsas yaradan faktorlardan biridir. Təhsil almayıbdır, iş yeri yoxdur, peşəsi yoxdur. Ərə gedir, iki uşaq olur, sonra boşanır, qayıdır, ata evində yeri yoxdur, ər evində də qoymur. Necə olmalıdır bu qadının taliyi? Bəs mənim narahatçılığım onunla bağlı. Musa bəyim, sevgi nədir bəs? Necə olur sevgi? Valla, bu sualı mənə bir 40 il qabaq versəydiniz, çox gözəl cavab verərdim. Onun zamanı keçdi o suala cavab verməyin. Daha bizim o yaşımız keçibdir. Sevgi nədir sualına cavab vermək?
çətini çəkərəm mən ona cavab verməyə. Əlbəttə, sevgi insanın bir fizioloji hissidir, fizioloji duyğusudur, bir mənəvi dünyasıdır. Bəzən deyirlər, yenə də Allaha sevgi, vətənə sevgi, insana sevgi. Mən hesab edirəm ki, sevgi birinci ilə insanın öz yaxın doğmalarına olan münasibətindən qaynaqlanır. Sonra Allaha sevgi ola bilər, vətənə sevgi ola bilər. Birinci insana sevgi olmalıdır. Atanın, ananın övlada sevgisi, övladın atanaya sevgisi, bacı qardaşa sevgisi, qızın oğlana, oğlanın qıza sevgisi və s. Bu bizim mənəvi dünyamızın, mən deyərdim ki, şah taxtıdır sevgi. Baxın, nə gözəl də cavab verdiniz. Nədən qorxursunuz? Bir dəfə mənə çox uzun illər bundan əvvəl sual vermişlər, nədən qorxursan? Dedim, yoldan qorxuram. Aha. Yol getməkdən qorxuram. Yoldaşın naxaləf çıxmağından qorxuram. Yolun tez bitəcəyindən qorxuram. Və mənzilə çata bilməməyimdən qorxuram. Qorxu insanın həyatında çox normal, qoruyucu bir reaksiyadır. Yəni, insan nədənsə qorxursa, ondan qorunmağa çalışır, qoruyucu bir reaksiyadır. Eyni zamanda elə məsələlər var ki, orada qorxu sənə ancaq əngəl ola bilər. Döyüşə gedirsən, sən qorxursansa artıq deməli məğlub olmuşsan və yaxud da ki, öz haqqını müdafiə eləməlisən. Haqlısan, amma görürsən sənin haqqını pozdurlarsa, sən qorxursansa artıq məğlubsan. Və amma sənin güvəndiyin, arxa durduğun, inandığın, arxalandığın insanlar səni birdən satarlarsa deyib o hissindən yaşamaq özü də sənin bir faciəndir. Qorxu bir tərəfdən deyə deyirəm, insanın normal bioloji qoruyucu bir reaksiyasıdırsa, digər tərəfdən lazım olmayan halda ortaya çıxırsa sənin faciəyə gətirib çıxarda bilər. Düşünürəm ki, bugünkü gün insanların bir-birinə inamsızlığı artıb. Mən də tələbə olarkən bir yazı oxumuşdum. O fikir indiyə kimi mənim yadımdadır. Sual verirlər bir yazıçıya ki, siz kimləri yaxşı adam hesab edirsiniz? Deyir, onun haqqında səhv etdiyimiz sübuta yetirməyənə qədər qarşıma çıxan hər kəsi yaxşı adam hesab edirəm. Yəni, biz hər kəsə yaxşı nəzərlə baxaq. Hər kəsə xoş nəzərlə baxaq, hər kəsə inanaq və hər kəsə güvənək. İndi qarşımızdakı adam namərd olacaqsa, naxələf olacaqsa, bu artıq onun bir problemi olacaqdır. Amma biz də hər kəsə inanmasaq və hər kəsə bir şübhə ilə yanaşsaq, onda bizim öz həyatımız da ağırlı olacaqdır, çətin olacaqdır və cəmiyyət bir-birinə inanmalıdır. Cəmiyyət bir-birinə güvən. Bəyək siz qorxu dediniz, mənim ən çox qorxduğum bir şey də inandığım adamların o inamı doğrultmamasıdır. Güvəndiyim adamların birdən naxaləf çıxmasıdır. Amma buna baxmayaraq biz inanmalıyıq bir-birimizə. Biz əgər bugün bir-birimizə inanmırıqsa, sabahımıza da inana bilməyəcəyik. Biz 30 il ərzində yenə Qarabağ mövzusuna qayıdıram. Biz Qarabağa qayıtmağa inanırdıq. Əgər o inamımız bizim bir gün sönmüş olsaydı, biz o 44 günlük müharibəni qələbə ilə bitirə bilməzdik. O inam heç şübhəsiz ki, Ali Başkomandanın fəaliyyəti idi, onun cəsarəti idi, millətimizin birliyi idi, ordumuzun gücü idi. Amma hər bir fərdin içində bir inam vardı ki, biz oraya mütləq qayıdacaq. Ölüm nədir? Ölüm nədir? Onun bilən olsaydı, bəlkə də dünyanın ən böyük mükafatını verərdilər ona ölüm. Kimsə deyər həyatın sonudur. Kimsə deyər bir dünyadan başqa dünyaya keçiddir. Kimsə deyər ki, ölüm Allahın bir hökmü ilə sənin həyatı sonlandırmasıdır. Ölüm ilə yuxunun sirrini hələ bilən yoxdur. Mən hətta yuxunu ölümdən də daha sirli bir hesab edəm. Çünki ölümdən sonranı biz görə bilmirik, amma yuxudan sonranı biz bilirik. Və təkrar-təkrar ölmürük, amma təkrar-təkrar yuxular görürük. Amma zamanında gələn ölüm bəlkə də xoşbəxt ölümdür. Əziyyətsiz gələn ölüm bəlkə də xoşbəxt ölümdür. Hesab edirəm ki, şərəfli bir ölüm bəlkə də xoşbəxt ölümdür. Hətta ölüm də bizim həyatımızın bir parçasıdır. Amma mən gənc həkim işləyərkən reanimasiyada işləyirdim və
belə deyək də, klinik ölümə düşüb, o dünyaya gedib gələn adamlarla da söhbət eləmişdim. Bir 20-yə yaxın yazıda da yazmışdım, sonra onu kitab kimi fikirləşirdim, eləmədim. Klinik ölümdən çıxandan sonra soruşurduq, nə gördünüz? Onun hamısı deyirdi ki, biz rəhmətə getmiş qohum-əqrəbalarımızı bir yerdə gördük. Mənim yadımda da biz defibrilator aparatı var, ürəyi işlədən defibrilator aparatı. Onunla bir xəstəmizi 14 dəfə defibrilasiya elədik, dünyaya qaytardıq. Qaydandan sonra birinci bizi acıqlandı ki, niyə qoymadınız mən ölüm? Aha. Biz ancaq anlamadıq, dedik, bəlkə ağrıdan deyir bunu, o çətinlik keçidi, stresdən deyir. Sonra dedi, elə xoşudur ki, mənə ora. Elə xoşudur ki, mənə ora. Amma yenə deyirəm, vaxtında ölmək, şərəfli ölmək, öləndən sonra özündən xoş xatirələr qoymaq, öləndən sonra sənin yolunun davam edəcəyinə inanmaq. Bunlar hamısı mən hesab edirəm ki, insan xoşbəxtliyinin bir tərkib hissəsidir. Ölmək bəzən qurtuluşdumu? Əlbəttə, ölmək bəzən qurtuluşdur, ölmək bəzən xilas yoludur, ölmək bəzən şərəfdir. Yaşamaq asandır, ölmək. Məncə yaşamaq lazımdır. Yaşamaq lazımdır. Ölmək bizim özümüzdən asılı deyil, amma yaşamağı biz yaşamalıyıq. Mən təhsili çox önəmli sayıram və düşünəndə ki, təhsili olmayan, bu peşənin ilkin vərdişlərinə belə bələd olmayanlar kütlə tərəfindən nə qədər böyük uğur qazanırlar. Təbii ki, mən onda təəccüb edirəm. Bir rəhbəri sevmək lazımdır, qorxmaq lazımdır. Qorxmaq lazım deyil. Olur belə suallar deyir, müəllim, bilirsiniz, o qorxdu sizin yanınıza gəlmədi. Mənim nəyimdən qorxdu? O zaman sizə elə gəlir qorxmurlar. Demək ki, qorxduqları bir məqam var. Sadəcə olaraq, siz onları necə qorxusmuşsunuzsa, onu bilmirsiniz. Bir aktrisamız, hörmət elədiyim, çox sevdiyim, çox kökəlirdi. Və mən hər kəsin yanında dedim, sən niyə bu qədər kökəlirsən? Demək lazım deyildi sən demə. Pişmansız. Və bu da getdi, o siz dediyiniz mədəkçilmə əməliyyatını elədi. Sonra mən gördüm, dedim, sən bunu niyə elədin? Və özüm-özümdə peşman oldum ki, gələ mən deməzdim bunu. İnsanlara xeyrxahlıq gətirirəmsə, insanlar mənlə sağ ol deyirlərsə, cəhənnəmdən qorxmaq da lazım deyil. O zaman kim yaxşılıq eləyirik ki, cənnətə düşəyik? Ona görə yox, yaxşılıq bu həyat tərzimizdir bizim.